Bakı, Sumqayıt, Şəki, Gəncə şəhərləri və Abşeron rayonunda təhsil qismən bərpa edildi. Ümum təhsil müəssisələrində həftədə 2, ibtidai siniflərdə 3, xüsusi məktəblərdə 5, məktəbdən kənar təhsil müəssisələrində aşağı və orta yaş olmaqla həftədə 2 dəfə olmaqla əyani təhsilə başlanıldı. Müsahibə aldığım şagird və valideynlərin dediklərindən belə anladım ki, uşaqların da, valideynlərin də istədiyi elə buymuş. Əyani təhsilə qayıtmaq və təhsil körlüğündən qurtulmaq. Təbii ki, ənənəvi təhsil daha yaxşıdır. Nəyə görə? Çünki distant oldu, amma uşaqlarda həvəs düşdü, maraqları qalmadı oxumağa. Çünki deyirdilər ki, ay internet problem oldu. İndi gəliblər, bugün çox sevindik, çox maraqla, bugün həvəslə geyinib, keçinib dərsə gəldilər. Təbii ki, hamı kimi mən də ənənəvi təhsili üstünlük verirəm. Nəyə görə ki, onlayn təhsildə biraz hardasa uşaqlar sıxılır, elə uşaq var ki, biraz nəsə deyim, onlayn dərsdə daha özünü narahat hiss edir. Nəinki ənənəvi dərsdə müəllimlə ünsiyyətdə daha yaxşıdırlar. Mənim övladlarım şəxsən mən ana olaraq mənim övladlarım ənənəvi təhsildə daha yaxşı fəal iştirak edirlər. Onlayn adamın gözləri ağrıyır, amma burada canlı eşidirsən müəllimənin səsini. Məktəbə gəlmək daha yaxşıdır. Çünki orada mən daha yaxşı başa düşürəm, uşaqlarımı görürəm, sinif yoldaşlarımı görürəm. Heç nə başa düşmürdüm. İnternet arada zəifləyirdi. Ona görə heç nə başa düşmürdüm. Amma burada qarşı-qarşı başa düşürəm mən şeyi. Məktəblər açıldı, sevinirsən? Bəli, dostlarımı görürəm, həm də xoşladığım müəllimələri görürəm. Aha, kompüter arxasında sevmirdin təhsili? Yox, çox bezirdi. Niyə? Bilmirəm, xoşum gəlmirdi. Belə ənənəvi daha qəşəng görsənir. Həm də ki, belə başa düşmək olaraq daha rahatdır. Çox sevinirəm. Müəllimənin üzünü görürəm, dostlarımın üzünü görürəm. Çox sevinirəm də, yəni. Onlayn da heç sevmirəm, çünki gözlərimiz ağrıyır. Nətər deyim, adamın gözü zəifləyir ona görə. Məktəblər təbii ki, müəyyən karantin qaydaları əsasında fəaliyyət göstərəcəklər. Uşaqların dərsə gəlib gəlməməsi isə valideynlərdən asılıdır. Məsələn, pandemiyaya uyğun şəkildə təhsilin necə təşkil olunduğunu müşahidə etmək üçün yollandığımız 82 nömrəli məktəbdə 1700-ə yaxın şagird təhsil alırsa, onların yalnız 70%-i məktəbə gəlir. Həmin şagirdlərin dərs saatları isə müəyyən gün və saatlar üzrə bölünüb. Pandemiyadan əvvəl məktəbimiz bir növbə işləyirdi. Karantin qaydalarına görə şagirdləri iki növbəyə ayırmışıq. Jurnal üzrə siyahini iki yerə ayırıb şagirdləri fərqli-fərqli saatlarda məktəbə dəvət etmişik. Birinci növbə gedən kimi dərhal texniki işçilərimiz dezinfeksiya edir, partaları, polları. İkinci növbə gəlir, ona görə də birinci növbənin, ikinci növbənin arasında fasilələrimiz var. Şagirdlərlə ünsiyyətdə ola bilməmək, internetin kəsilməsi elə müəllimləri də narahat edir. Onlayn təhsil zamanı dərs danışmalı olan şagirdin mənim internetim kəsildi deyib dərsdən yayınmasına nə var ki? Ənənəvi təhsil daha canlı olduğu üçün, birbaşa uşaqlarla ünsiyyət olduğu üçün ənənəvi təhsil daha üstündür. Birinci növbədə hər bir müəllim istər ənənəvi, istər onlayn öz fənninə maraq yaratmalıdır. Əgər fən maraqlı, mövzular maraqlı qoyularsa, cəlb edici olarsa qızım, mütləq nailiyyət əldə eləmək olar. Əyani tədris daha müsbət xüsusiyyətlərə malikdir. İlk növbədə internetin kəsilməsi tez-tez baş verən hallardan biridir. Uşaqlar istər-istəməz müəyyən bir vaxt müddətində siz o dərsi uşaqlara keçirsiniz və bütün uşaqlar iştirak edə bilmədiyi zaman müəllim özü də narahat olur ki, hansı uşaq eşitdi, hansı uşaq eşitmədi, kim nə dərəcədə mənimsədi, istər-istəməz əyani təhsilin yerini qəti şəkildə vermir. İndi bizim iki yaxşı xəbərimiz var ki, artıq həmin regionlarda epidemioloji vəziyyət xeyli stabilləşib. Digər yaxşı xəbər odur ki, ölkədə kütləvi şəkildə vaksinasiya prosesi gedir və vaksinasiyada əsasən müəllimlər birinci növbədə peyvəndlənirlər. Bu da vəziyyətin stabilləşməsinə çox böyük şans verir və təhsilin vacibliyini, zəruriliyini nəzərə alaraq hər bir imkandan istifadə edərək əyani tədrisə vaxtında qayıtmağı lazım bilirik. Hərdən sosial şəbəkələrdə valideynlər, müəllimlər arasında belə fikir səslənir ki, tədris ilinin qurtarmasına cəmi bir ay qalıb. Həmin yerlərdə dərsə qayıtmaq lazım idi mi? Əlbəttə lazımdır. Çünki təhsil istənilən halda zərurətdir və hər bir şansdan istifadə edib əyani təhsilin üstünlüklərindən istifadə etmək lazımdır.
Xatırladaq ki, Bakı, Sumqayıt, Şəki, Gəncə şəhərləri və Abşeron rayonunda əyani təhsil aprelin 5-də dayandırılmışdı. Digər bölgələr üzrə əyani təhsil isə davam edirdi.